Bütün dünyada olduğu kimi Azərbaycanda da şəkərli diabet xəstəliyindən əziyyət çəkən şəxslərin sayında artım müşahidə olunur. Hazırda ölkədə 286.376 nəfər bu xəstəliyin daşıyıcısıdır ki, onların da 1856-sı 18 yaşadək olanlardır. Məhz buna görə Heydər Əliyev Fondunun təşəbbüsü ilə reallaşan diabetli uşaqlara ən yüksək qayğı layihəsi çərçivəsində ölkə üzrə həmin xəstəliyin 18 yaşadək olan daşıyıcılarına Azərbaycan Diabet Cəmiyyəti vasitəsilə növbəti dəfə insulin preparatları və şpriz qələmləri verilir. Həyata keçirilən bu layihə 1500-ə yaxın uşaq və yeniyetmənin həyat şəraitinin yaxşılaşmasına kömək edir. Artıq həmin şəxslər yalnız qısa müddətli deyil, həmçinin uzun müddətli insulinlərlə də təmin olunmağa başlayıb. Bununla da Azərbaycan MDB dövlətləri arasında 18 yaşadakı olan şəxsləri uzun müddətli insulinlə təmin edən yeganə ölkədir. Preparatın miqdarı isə sutqalıq doza hesablandıqdan sonra təyin olunur. Baxmayaraq ki, insulin artıq 100 il mövcuddur. Deyə bilmərəm ki, dünyanın bütün ölkələrdə insulinlə təminat lazımı səviyyədədir. Ona görə bu nöqtəyi nəzərdən Azərbaycanda uşaqları ən keyfiyyətli Tresiba insulin ilə təmin olunması çox böyük əhəmiyyət kəsb edir. Tutalım, glikemiya deyən hal var. İnsulin aşağı düşəndə bunları həm valideynlər, həm uşaqlar yaxşı bilirlər. Və bu Tresiba belə bir halın qarşısının almasında çox böyük əhəmiyyət kəsb edir. Ona görə də mən deyərdim ki, bu layihə çərçivəsində Heydər Əliyev Fondu, onun rəhbəri Mehriban xanım, uşaqlara göstərən böyük qayğının bariz nümunəsidir. Layihə çərçivəsində yalnız insulin verilməsi deyil, eyni zamanda bütün həkimlərin səyi nəticəsində həm valideynlər, həm də uşaqlar özünə nəzarət birliyinə cəlb edilib. Onlar diabet xəstəliyi zamanı özlərinə necə nəzarət etmələri haqqında biliklərə nail olurlar. Azərbaycan Endokrinologlar Elmi Cəmiyyətinin sədri Valeh Mirzəzadə deyir ki, şəkərli diabet xəstəliyinin ən təhlükəli forması uşaq və yeniyetmələrdə olanlardır. İnsulin kəşf olunandan qabaq, əgər 10 yaşdan aşağı olan uşaqda tapılırdı şəkərli diabet, bu uşaq bir ildən artıq yaşamırdı. İnsulin kəşf olunandan sonra bu uşaqlar başladılar yaşamağa. Deməli, insulinlər kömək edirlər və insan nə qədər istəyirsiniz yaşaya bilər. O cümlədən fəsadsız yaşaya bilər. Amma fəsadsız yaşamaq üçün lazımdır ki, biz normal glukozunu, qanda olan glukozunu idarə edək. Onu da necə idarə edə bilərik? İnsulinlə. Endokrinoloqun sözlərinə görə Azərbaycanda 18 yaşadakı olan şəxslərdə kəskin insulin çatışmazlığı var. Bu səbəbdən o adamların həmin preparatlarla təmin olunması vacib şərtdir. Eyni zamanda insulin preparatının xeyri kimi zərəri də var. Kəskin aşağı düşəndə qanda glukoza, hipoqlikemik vəziyyət yarananda o ölümə də gətirə bilər ya da sonra hansı isə ağır fəsadlara gətirə bilər. Və köynə uzun müddətli insulinlər nisbətən tez-tez verirdilər belə bir vəziyyətləri. İndi Heydər Əliyev Fondu imkan yaradıb ki, biz bütün Azərbaycanda şəkərli diabetə tutulmuş uşaqlara verək ən yeni, amma ciddi bir yoxlamadan keçən insulini. Həmin insulinlər sutka ərzində və gecə. Hipoqliklinik vəziyyətləri xeyli az verir. Qeyd edək ki, əhalinin səhiyyə problemlərinin aradan qaldırılmasında yaxından iştirak edən Heydər Əliyev Fondu 2004-cü ilin dekabrından etibarən diabetli uşaqlara ən yüksək qayğı layihəsini həyata keçirir. Layihə üzrə şəkərli diabetdən əziyyət çəkən şəxslərə dövlət tərəfindən qayğı göstərilir.